kanala abone olmağı və bildirişlər açmağı unutma. Herkese salam. Mənə eşidirsinizsə deməli Trigin Septum kanalına baxırsınız. Mənə isə sadəcə Septum deyə müraciət edə bilərsiniz və biomutant, biomutant bilmirəm necə düzgün deyilir, tələffüz olunur, amma həmən o oyunu oynayırıq və ekranda gördüyünüz ağıllı tülküdür, hansı ki bir gözünü ardası itirib bilmirəm və əlində iki dənə çox iti silah var. Bunun adı nə gedir bilmirəm. Birinci bölümə baxdım. Birinci bölüm belə pis deyildi, baxıldı, sevildi və düşünürəm ki, davamını çəkə bilərik. Bir neçə bölüm. Artıq o bir neçə bölümdən sonra da baxacaq. Maraqlıdır mı bu oyun sizə? Və gəlsin ümumiyyətlə davamı seriyə kimi. Axırıncı dəfə getdi orada kalaskalı kişi ilə. Kişi dediyimiz də heyvandır. Burada kişi dediyimiz yəni fikirləşəndə insanlar yoxdur, varlıqlardır. Mən onlara insan deyə müraciət edeyim. Ya yox, ya nə bilim. Nəysə, aşağıdakı o kalaskadakı qurumuş şey ilə danışdıq, varlıqla. Və o bizə göstərdi ki, biz dünyanı xilas eləməliyik, dünya yiyənlərin əlindən. Dünya yiyənlər də fərqli-fərqli yerlərdədir. Der bil, həyat ağacı ölür. Günlər sayı qalıb, az qalıb. Köməksiz və dünyada baş verən dəyişikliklərə yaşaya bilməyəcək, yaşayıb keçə bilməyəcək ağac və o dünya yiyənlər ağacı məhv edir zırt-pırt. Eksperiment 101 tərəfindən təqdim olunur. Sprint qaçmaq, qaçanda görün nə şirin qaçır. Bir dənə baxın. Bu pişi, daha çox pişi yox ki, Türkiyədən çox. Bu nədir belə? Указатель даёт установку İşarə. С альтернативными географическими. Aha, xəritədə işarə buraxır həmin yer. Gedək buraxaq işarə. Aha, nə oldu indi? Nə vardı, nə ola? Посмотрим. A, onun divinə tiş elədi, ala. Fast travel var xəritədə, təbrik edin. Sürətli keçid edə bilirik. Sadəcə olaraq açdığımız yerlərə keçid edə bilirik. Deməli, açıq dünyadır. Həyat ağacı budur. Görürsünüz, 4 dənə kökü var. Buralarda bosslar var, onları məhv eləməliyəm. Hər zonada bir dənə. Başa düşdüm. Okey, okey, okey. Mən save edə bilirəm oyunu. Bəli, save edək oyunu. Əla. Deməli, heç bir şey. Gedək yolumuzun üstündə görək birinci hansı bossdur, kimi məhv eləməliyi birinci. Xəritədə salda gələn gedən gəl... Nə də? 3 sənə akulanın birləşməyindən yaranan... Bu nə də? Это должно быть тот мироед, что отожрал ногу уже скису. Чтобы его одолеть, Der ki, o kişinin adı Stroke'u keçmişdi. Əvvəl... Əvvəl elə deyildi. Əvvəl adı bu tarixə qədər istifadə. Nəsə qəribə bir ad var. Çox anormal bir şeydir. Mən bunu sizə necə izah edeyim? Həmən o varlığın adı, o kalaskada oturan adı, indiki adı Stroke'u keçmişdi. Adı Stroke'u keçmiş, bəli. Və onun ayağını yiyən, bax, o bayaq qaçan varlıq idi. Amma əvvəllər onun adı başqa idi. Etibarlılıq müddəti idi, əvvəl onun adı. İndi qocalıb deyə Stroke'u keçib. Yəni, tutduz məntiqi. Düzdür, anormal zarafatlı kimi səslənir, amma olan odur. Belə. İndi başa düşürəm ki, niyə Azərbaycanda tərcüm eləmirlər bir çox oyunları. O, kimsə sağ qalıb. Şükür ki, kimsə sağ qalıb. Həmən o bayaqki varlıq şeydir, dünya yiyənlərdən biridir. Oy, belə ölüb hamısı bunlar. Yazıq. Ay, belə, bu nə dildi danışırsınız? Allah, kopya tete kimi danışırsınız. O deyir ki, dünya yiyənlərin elədiyi bu dağınıq, gətirdiyi dağınıqlar haqqında eşitmişdi, amma inanmırdı ki, nə vaxt sözləşəcək ondan. Aura, deyir, daxili balans var, haha. Yadınızda da oyunun əvvəlində yaxşılıqla pisliyi arasında seçmişdik, bax. O söhbətdir. Deyir ki, sən elədiyin hərəkətlərdən asılı olaraq sənin daxili balansın dəyişir.
Ha, oyun bize gösterir ki, yani sen bir oyuncu olarak hemşe eyni davrana bilmiyorsun. Yani davranışların farklı olacak ve hemen o davranışlar öz növbəsi için müəyyən bir nəticələrə gəlib çıxaracaq. Həmin nəticələrə əsasən sənin auran balansı dəyişəcək. Başa düşdüm. Karma, bu oyunda karma sistemi var. Ona rahatdır ki, hər şey belə davam eləsə, həyat ağacını belə... Deyir, belə davam eləsə, bütün dünya məhv olacaq. Yəni, məhv eləcəklər, xilas eləməli işinə qalmayacaq. Deyir, bilmirəm ki, bu o, qaqaş, oturan qaqaş deyir. Bilmirəm, sənin bura nə bağlayır, amma hiss edirəm ki, sənin bura yaxınlığın var. Deyir ki, deməli, belə xilas olunmuş adamlarla danışaraq və PCI məbədlərində qoşularaq, PCI məbədlərini ziyarət eləyərək, sən PCI pointləri qazanırsan, PCI xalları. O da öz növbəsində sənə kömür eləyir ki, sənin psionik güclərini aktivləşdirsin. Psionik güclər deyəndə o, əlini belə qabağa tutur, fuf, eləyir, nəsə belə, naməlum. Qüvvə ilə itəliyir sizi. Nə isə psionik dalğalar zırt pırt bu ekstra seks, oy, ekstra sens güdülərlə falan belə şeylər. Как бы то ни было, он нуждается в помощи и говорит, что судить тебя будут по делам. А, дер, hər halda sənin mənim sənə köməyimə ehtiyacım var. Sənin köməyinə. Ona görə də sən seç. Amma deyir, sən qınamayacam kömək eləməsən. Mən səni bıraxıram tək başına, mən səni kömək edirəm. Gəl, mən sənə kömək edirəm. O, minnətdardır. Sənin içində işıq parıldadığına görə hələ də. Hə, biz oyunun əvvəlində qaranlığın tərəfini seçsək axı. Deyir, sənin içində bir ağ işıq iskrası var. Mən axı qaranlığın tərəfini seçmişdim, pisliyin tərəfini. Ona görə adam gözləmirdi ki, mən kömək eləyəcəm ona. Mən ağ işığı çevirəm. Çox olmadı. Deyir, bləd, o iskranı söndür. Ay, sal, deyir, balacaykən iskranı söndür. Ay, deyir, həmişə başqa iskra olacaq. Maraqlı temadır. Psixal qazandıq. Psix olmağa daha bir addım. Bunlar Allah Hint kinolarında kim ətrafında vudyu. Mən nə eləməliyəm? Наверное, он упустил что-то важное. Ala, o stroku keçmiş ordadır. Yəqin nəsə vacib bir şey qaçırdım. Kis думает, что если ты собираешься сразиться с мироедами, лучше заручиться поддержкой одного из. Deyir ki, sən dünya yiyənlərlə dalaşmaq istəyirsənsə, gərək ətrafdakı qəbilələrlə toplanasan da birləşəsən. Kömək alasan onlardan. Племя Джагни. Джагни тайфасы силами пытаются расширить и укрепить своё влияние. Özlərini bərkitməyə çalışırlar ərazilərini, amma qorxurlar. O varlıqdan. Учти, что какое бы из племён тебе не приглянулось, добиться их доверия будет не так-то просто. Bağa, hansı tayfanı seçsən, yenə də onun güvənini qazanmaq hələ asan olmayacaq. Çünki gördün, o iz bu iz nəsə fırzırt müharibə çıxdı. Ənə ehtiyatlı oldur bir sözlə. Когда чудовища поднялись из глубин, Мириот решили, что с мироедами пора покончить. Кажется, что было бы логично встать на сторону Мириот, которые так стремятся объединить разрозненный мир. Но Мириот hərəkatına qoşulsan, onlar dünyanı birləşdirmək istəyirlər. Не сомневаться. Так или иначе, предназначенное случится. Aha. Başqa? Племя Джагни всегда тайфасы. Жагни одним убеждением, чтобы в мире воцарилось равновесие, слава. Жагни deyir ki, balans istəyirlər gətirsinlər, zəifləri aradan qaldırmaq. Onlar düşünürlər ki, dünyanı təmizləmək lazımdır.
Deyirlər ki, o dünya yenilər ağacı çöktürmək istəyirlər, yəni onun tərəfdarlar ki, dünya yenilər çöktürsün məhvələsin ağacı. Yox, mənə milyard daha çox xoş gəlir. Должен нарушить равновесие и склонить чашу весов в пользу Джагни или Мириад. Hal-hazırda deyir ki, onlar balansladılar, amma sən ikisindən birini seçsən balans pozulacaq və lazım olan şeylər olur. Что шифу племен, в особенности племени Джагни, выслушают тебя и ожидают, что ты поговоришь хотя бы с одним из них и заручишься его поддержкой. Ha, nəsə bu qaqaş bu sroka keçmiş, nəsə Jagnilər haqqında çox danışır. Deyir Jagnilər sənə qulaq asacaq, xüsusilə Jagnilər. Niyə Jagnilər? Он чувствует, что тебе больше по нраву философия Джагни. Они с распростертыми объятиями примут того, кто поддержит их в борьбе с племенем. Deyə hiss edirəm ki, səndə Jagninin baxışları var dünyaya. Ona görə səni qucaqlaya, geniş əllərlə qarşılayacaqlar, qollarla. Если ты вдруг собьешься с пути. Куда-то гетто, чем туда мотив вас? Ничего коварно дала, или фада вас? В случае вы. Ага, Аллах дей, özüm bilərsən. Özüm bilərəm, çək də bu qoca şeyini bizdən, çubuğunu. Aha, ikisindən biri. Jagni və gəlin buna qoy. Mən istəyirəm Miriadla danışaq. Miriad çünki deyir ki, hər şeyi birləşdirmək istəyir. Belə bir növ utopiya hissəslənir. Должно быть либо туннель, либо моторный мост. Что же на этот раз? Hansı yolla getmək? Yuxarı yolla, bu yolla. A psixalım var. Psixalı necə istifadə edirlər? Avtomatikləşmə, sumka. Başa düşdüm. Nə qayırım burada mən? Sistem, xəritə, perk. Hə, bax burdadır. Mutasiyalar. Biogenetika. Bu nə dala? Oo, bu nə də? Belə şeylər də var. Nələr var imiş, hə? Psio güclər. Nədir, Blaze? Nə qəşə şeydir? Cool bir şeydir, abi. Bu nədir, bə? Oh, bu daha cool-dur. Mən bunu istəyirəm. Aha, seçməliyəm hansınısa. Aaa, anladım. Yox, heç nə anlamadım. Bu deməli bizim auramızdır. Mən hələ ki qaranlığın tərəfindəyəm. Görürsünüz, qaranlıq ki... Ağda... Qaranlıq 4, ağda 2. Yaxşı, biohallarım da var. Dayan, biz istifadə eləmədik. Pis yox, şey... Aa, bunu ayrı seçə bilirəm deməli. Bu nədə ala? Turtle form. Oh, belə tema da var. Bu yə, biz mutantıq axı, biz hər dörd pox yiyə bilirik. Просто bunlar... странные вещи могут с тобой произойти. О, ты на гарбе шейлер со мной башты я блир. Biraz çox qəribədir bunun idarəsi. Mən idarəni aç... Amma yox, qəribə deyil. Sadəcə mürəkkəb şeylər çoxdur. Və mən alışmamışam. Başa düşdüm. Başa düşdüm. Wung Fu. Wung Fu-ya xalım yoxdur. Perklərə də yoxumdur xal, yox. Yaxşı, başa düşdüm. Aha, başa düşdüm. Biz xəttə qoymuşuq ora. Gedək o tərəfə. Sadəcə bir dənə maraqlı sual. O qaqaş var idi. Biz ona dedəyə kömək eləyəcəyik. O hara rədd oldu? O qaqaşla vəbşə mən niyə görüşdüm də? Yəni, nə elədim o qaqaşa mən? Qaqaş nə bilir? Deyə çox qəribədir ki, təbii tunellərdən hansısa hələ də qalıbdır, çökməyib, dağılmayıb. Bu arada fikir verirsiniz də, insanlığın qalıqları var. Məsəl üçün, beton yollar, beton traslar, körpülər və ya işıq güllələri. Bu nədə ala?
Dayan, mən kimlə dalaşmalıyam? Ən yaxşısı odur ki, heç birinlə dalaşmayayım, çünki bilmirəm hansı hansıdır. Bu şeydir, Miriaddır. Deyir, qəbilə davarlaların müharibələrindən əvvəl bura daha çox gözəl idi. Qəbilə, tayfa eyni şeydir də məncə. O iz bu iz eyni söz istifadə eləməyim də, arada fərqli olsun. Mən Miriadı seçdim, çünki onlar dünyanı birləşdirmək istəyir və daha sülh sevərdi, nəinki Jagni. Jagni istəyir ki, dünya məhv olsun, geçsin. Bu, krepost plemeni Miriad, druziyani ili vragi. Bu, Miriad tayfasının qülləsidir, qalasıdır. Düz deyə, mən qaranlığı seçmişəm, qaranlıq tərəfi. Amma yaxşılıqla keçməyə çalışacağım. Niyə? Daha çox istəyirəm ki, bir qəhrəmanın pislikdən yaxşılığa doğru dəyişimini görüm. Necə reallaşdırıblar onu burada. Aha, nöqtəni burada qoydum. Burada sürətli şəkildə teleport ola bilirəm. Bir də görə bizi nə gözləyir burada. Bu qapıya heç kim çoxdan da gəlmir. Ha, salam mələk. Mən Sifunu görmək istəyirəm, deyə güvənmirik. Ha, Sifu deyir bilər özü kimlə görüşmək istəyir, kimlə yox. Amma sənə bir cəhd verəcək görüşmək üçün. Çox sağ ol, damıq. Uşaqlar, arada da ona bilər, kiçik frizlər. O, üzrü sayın onu, onu heç düzəldə bilmirəm. Çünki kompüterim gözü çatmır, ona görə də onu. Bunlar randomdur də, bunlar randomdur atır. Руководствуются принципами высшего блага. А, в общем, Мириад дер яхшылыгын тарафындадыр ва гурур кодексине асосан давланыр. Жанна фикирлешер ки дүйнөнү бирлешме, бирлештирмек тайфалары ягана жолудур. Что победа над мироедами и спасение древа жизни. А, Сифу инанır ки бу дүйнө янлары мәхв эләрәй агачы хилас эләмәк дүйнөнү хилас эләмәнин ягана жолудур. Лап, всё, мен муну азыстырам. Bu sıroxu keçmişdə deyirdi, ağacı xilas eləmək lazımdır. O, səni xoş qarşılayır burada və salamlayır. Весть о том, что зоркий Ронин вышел в поход и пересек великую стену через трещину в бункере. А, ну алды, не тез хабар чатты, ким ки дашын арасында хабар ради. Дейр ки, мен сен гөздürdüm гәлмәйни. Мен бу арада мен Ронинем сен деме. Нәсә әфсанәви варлыга, әфсанәви кәһраман имишәм, әмә. Deyir, mənə Roninin gəlib çıxacağı, nə bilim, böyük divarı keçib, bunker 101-dən çıxıb böyük divarı keçməyi xəbəri gəldi, çatdı. Nə böyük şey ala? Nə Ronin ala? Mən nə vaxtdan Ronin olmuşam? Слышал, что в бункере 101 уже скис не справился бы с грабителями без твоей помощи. Ha, o eşidib ki, sıroxu keçmiş tək bacara bilməzdi o bunkerdəki şeylərlə. Düşmənlərlə. Sənin qayıtmağın müəyyən bir səbəbi var. Он знал тебя ещё детёнышем. O səni hələ uşaq vaxtdan tanıyırdı. Твоё сердце осталось добрым. Сен hələ də deyir, şey qalmısan, inanı hiss edirəm ki, sən hələ də yumşaq ürəklisən. Одно воспоминание тянет за собой следующее. Сифу deyir ki, bəzən bir xatirə öz arxasında başqa xatirələr də gətirir. Он стал одним из первых последователей. Anan haqqında heç bir xəbəri yoxdur, amma anası buna çox şey öyrədib. Yəni bizim anamız həmən o papaqlı gədiyə oturan gədiyə çox şey öyrədib, müəllim olub. Mənim mamam nə dəxilisi var ola? Твоя мама? Sənin anan Вунг-Фуну kəşf elədi. Изначально там были приёмы рукопашного. Əvvəllər əlbəyaxa idi, sonradan 6 dənə silah gəldi. Bumerang, Sürekin, çubuq,
Nançuk. Nunçak yani. Neyse aslında sayanmadım. Sifu deyir ki, indi keçmişi unutmaq lazımdır. Sonra da danışarıq. Çünkü her tarafta düşmənlər var, rəqiblər var. Miriadın məqsədi qəbilələri birləşdirməkdir. Onların prinsipləri şeydir, yaxşılıq və qürur əsasına dayanır. Обещает, что так будет, если ты поможешь объединить племена, одолеть мироедов и спасти древо жизни. Aha, deyir ki, qaranlıq olmalıdır təbii ki, ki şıx da yansın. Bu arada bu gözəl fəlsəfi fikirdir. Yaxşı, pislik olmasa yaxşılıq da olmaz. Necə ki, tam qaranlıq olmasa işıq olmaz. Ya da kişiq olmasa qaranlıq olmaz. Bu bir növ gedir çıxır in, yan, zırt, pırt bu fəlsəfələrə, amma fəlsəfə oxumaq istəyirsinizsə artıq bizim Discord serverimizdə yaza bilərsiniz. Sizə bir-iki dənə fəlsəfə kitab mövzu deyə bilərik. Miriada qoşulaq. Nəysə, deyir ki, birləşdirək tayfaları, dünya yerləri öldürək və ağacı xilas edək. Bəli, mən Miriada qoşulacam. Он мог лишь надеяться, что ты сделаешь правильный выбор. Мен дер ancaq ümid eləyə bilərdim ki, sən düzgün seçim eləyəsən. Bu güc əlamətidir. Mən güclüyəm deyir. Ожидал, чтобы равновесие сместилось в пользу его племени. И теперь, когда ты на их стороне, он уверен, что ты сможешь объединить племена. Və heç nə, bu qaqaş güvənir ki, mən birləşdirə biləcəm tayfaları. Birinci də gərək Jagni tribe ilə gəlib danışmaq lazımdır. Aha. Dinginge, ho ho hi hi. No, ab ne danışıqdır. Jagni fikirləşir ki, ancaq qorxu və nifrət onları irəli aparacaq. Amma qaqaş bizə səhv edir, onları səhv çıxarır, izah edir ki, yox, bu belə neqativlə, yəni heç nə olan deyil. Hə, ay maşallah. Al sənə 5. Nə şirindir var, ala. Ciddi alamır, alamıram, bunların bütün bu dərdlərini. Даже тем, кто хочет мира, приходится готовиться. Нәрсе, дер сүз севәрләрен белә бәзен мухарбия хазырашмалы, хазырашмалы олдығы дөбірләр бар. Азыннан өзі өзіңізден сүлттәсіз. Они могут принести, никогда не отберут их внутренний мир. Тебе нужно захватить заставы соперника и ослабить их племя так, чтобы бросить вызов шифу противника в его крепости. Ooo, buraları işgal eləməliyəm, hə? Başa düşdüm. Bu nə dala, Jagni? Bu başçıdır, hə? Bu tülküdür, nə dala, balaca itlər var, hə? Üstünə ostursan ölür, hə? Onlara oxşuyur. Oha, oha, oha! Хоть ты и не разделяешь их взгляды, они надеются, что ты будешь вести их, не забывая о милосердии. От тебя зависит. Aha, məndən çox şey asılıymışdı. Deyir, nə olsun onlardan, onların fikirlərindən həm fikir deyilsən, amma onlar səndən mərhəmət gözləyirlər. Захвати заставы соперника и заслужи право на племенное оружие. Когда расправишься с заставами соперников, ты сразишься с их шифу и объединишь их племя с твоим. Шифу dedikləri, şifu dedikləri, bunların müdürüdür. Müdürü nədir? Yəni başçısı. Hər bir tayfanın torpaqlarını almalıyam birinci. Onlar zəifləyirlər. Lap sonda mən onların başçılarından dalaşmalıyam. Başçılarından dalaşandan sonra başçının silahını əlindən alacağım, olacaq mənim silahım. Их слова потеряли силу, и нет другого способа борьбы с насилием, кроме такого же насилия. При виде тебя он вспоминает старую деревню. Мене бахамда дейл чойна хатрелерни ядна салар, заланлыгни ядна салар. Цель мирят объединение племен, а не руководствуют... Эх, ярсан сан, 10-cu дефа дейлсан ки, мириадын мәксәді бирләштірмәкді, билирам, да? Он вспоминает твое доброе и открытое сердце и чувствует, как горел бурда. В любом случае. Верд воздух. Баяхтан танышыры. Эйни шей данышыры. Ага, ат, сах, хэ, все. Эйни шей данышыры. Дерем, ат, дер.
Miryat tayfası birləşdirmək istəyir. Deyirəm B, Miryat tayfası birləşdirmək istəyir. Xiyar D, Miryat tayfası. Başçısından bir yerdə. Nə olsun, ağ şıx tərəfi seçmişəm. Yəni seçməmişəm, qaranlığı seçmişəm. Sadəcə hər an şey eləyə bilərəm də. Yəni baş beynim sönə bilər. Tak da ağıllı olun. Aha. Artıq məndə yol göstərir və o tərəfə getməliyəm. Mağara içindən keç. Yaxşı, keçək də mağaranın içindən keçək. Keçə görə mağaranın içindən keçəndə nə olur? Siz baxın, insanların qalıqları qalıb, yəni insanlığın. Məsələn, elektrik stolpaları görsüz. Kəndirlərlə bir yerdə. Nəcəb qırılıb, xarab olmayıb, bilmirəm. Bəlkə də təzdən asıblar, onlar hamısını, bu heyvanlar. Öz uşaqlıq kəndini ziyarət elə. O, mənim uşaqlıq kəndim də qalıb hələ. Gedib ziyarət eləyək, nə olacaq? Bu nədir ala? Zdaniyanın... Берегись. Впереди бормоталки. Эволюция жестоко с ними обошлась, особенно с вонками. Они облысели и скукожились. Фильфило! Бу надо, а? Бу я явно цыкып, силахлар фаэгли. Хватает, уже бегут. Бу, чей, дюймелер сапсалла. Хэ, ойнда адетен силах ikinci güllə şey kimi, ikinci silah kimi əlavə olunur. Burada ama silah deyən birinci güllə şey silah kimi əlavə olunur. Tapança. Aha. Aha. Yaxşı, başa düşdüm. Belə eləyək. Nə oldu, nə qaydım? Ox. Gördünüz nə qardım onu? Gördünüz onu nə qardım? Fırtılıqla batırdım. Bu bir. Bu iki. Bu üç. Bunu birləşdirsən. Alt. Day, day, şak, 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 şak. Oy bilə, ay bilə, ay bilə. Qaçamıq. Ay, yox, ev bozuqdur. Fikir verməyin. Sadəcə vaxtında qaçmaq lazımdır bu xiyardan. Çox mənasız rəqib deyil. Bax, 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 mənasız rəqib. Çox mənasız deyil, buna bax. Yof, voy nədir ala? Voy hardan çıxdı? Nə oldu ala? Ha, yenə düymələr sapsallam. Mənə boş verin də, fikir verməyin mənə. Arada bir baba, oy. Nə oldu ala? Canım getdi hamısı. Bula. Oh, öl elə. Öl elə. Xiyar. Başqa şey deyərdim, prosta istəmirəm bir də söyüşü sünxüç eləyim. Nə götürdüm mən, nəmin əşyalar falan götürdüm. Aa, bu, bunlar Miryat tayfasındandır, öldürüblər burada, göz açıq ölüblər bunlar da. Bu arada burada zibilliz falan var, qəşək şeylər var. Davay etə prikarmanim.
Bu şey qaydasıdır da, mən sizə əvvəlcədən demişdim ki, danışan vaxtı oynamaq olmur, ya da ki, oynayan vaxtı danışmaq olmur. Və ikisindən biri qurban olur, istər istəməz. Ona görə də bəzən adam gərək sussun, oynasın. Məsələn, belə boss davalarında. Aha, bu da bizim uşaqlıq kəndi. Aha, burada vaxt dayanıb. Yəni, heç nə dəyişməyib, deyir. Deyir, səni baxışı cəlb eləyən nəsə qəribə bir şey var burada. Yaxından gəlmə, baxmalısan. Yaxşı, yaxından gələ baxaq. Yaxından baxaq. Sadəcə bu, bu arada buranı çox maraqlı eləyiblər. Buranı tanımaq üçün elə bil öz izinə buraxır. Çox maraqlı eləyiblər onu. Aydındır. Gəl burada tiş eləyir, görürsünüz. Bu tişi də elə rəngdədir ki. Vaxt keçir, xatirələr yox olur. Əsas məsələ sən kim olduğun yox, kim olacağındır. Nike, bu sənə aiddir. O, Sugar Mami söhbəti Nike'dir. Эхо давно ушедшего прошлого, как шепот. Bu kim dala gup? Bu ne dala? Ördəkdir bu. Некто, кто просто живет день за днем. Ama bu nədir? Bu ayağı ördək ayağıdır. Özü ama tülkü oxşuyur. Necəsən bugün? Soruşdun deyə yaxşıyam. Говорит, что у него всё получается лучше, когда он оставляет неудачу позади. Куп deyir ki, məndə hər şey daha yaxşı alınır, nə vaxt ki mən bütün bu uğursuzluqlarımı yerdə qoyuram. Надеется, что на озере, а то тебе бы не помешало научиться плавать получше. Aha, deyir, hardaydın? Biraz üzməyi öyrənsən yaxşı olar. Нам фырланырдым. Губ говорит, некоторые выбирают одиночество, потому что Губ deyir ki, никто не понимает, что с ними происходит. Губ deyir ki, bəzi insanlar tənhalığı seçir, çünki onlar heç kim başa düşə bilmir onlara nə baş verir. Он говорит, что за это время можно было бы уже. O soruşur ki, bu vaxta kimi üzə bilərdin də? Öyrədə bilərsən amıq. Почему бы и нет? Niyə də yox? Lazım olan şeyi indi eləməkdən daha yaxşı vaxt yoxdur. Eləyirsənsə indi elə. Uy, bilin, orada burax, hə, amıq. Sən bütün sularda üzə bilərsən, deyir. Amma üzdüyün müddətcə enerjin gedir. Aa, ta yuxarıda enerji var, hə, düzdür. Enerji dolur da, yəni ki, fərq olmur. On говорит, что это было не так. Elə də pis deyil də. Az qala batırmışdı mən, amıq. On говорит, что ощущение, будто ты сейчас утонешь. Ay, yox, deyir. Он напомнит тебе о том, что Üzməyi öyrənmək istəyirsənsə, deyir, üzə bilməməyin hissiyatı sənə sənə üzməyi daha yaxşı öyrədəcək. Amma biraz məşq eləməlisən, deyir, çoxlu məşq. Мен мешке лезем. Все хорошее происходит с теми, кто никогда не оставляет. Дер, захтелемей брахмен адам ладно, яхши шейлер баш вер. Умеделир кяхшо. Провести побольше времени на глади, только так ты научишься плавать. Ага, сёрфелемей. Çalışacağım sənin dediğin şeylerden daha çok ciddi alımcı. Судя по тому, как смотрит твоя мама. О, мамасы да бу. Кто-то обещал с ней потренироваться. Kimsə söz vermişdi ki, onunla bir yerdə məşq edəcək. Gün batana qədər. Getməyə vaxtıdır. Wung Fu azad, asandır. Hə, söz deyirəm, dava getdik. Нельзя надеяться только на то, что вунфу у тебя в крови. Нужно посвятить себя тренировкам. Брат, deyir ki, brat yox, bala, vunfuya məşq eləmək lazımdır. Nə olsun qanında var. Təkrar biliyin anasıdır. Mən daha çox işitməşq eləyəcəm, yaxşı. Səni öldürməyən hər şey daha güclü eləyir. Nə oldu, alıb, nədir? Atalar söz yarışmasıdır. Ağac başın, ağac bar verəndə başın aşağı əyər, nə bilim.
çox güvənmə dostu var, dostun neysə. Mən səni kəndin mərkəzində gözləyəcəm. Mən səninlə məşğuləməyi sevirəm. Она говорит, что это Родер, yaxşıdır bu. Такой жажды Belə o bilik istəyi səni daha irəli aparacaq da qısaca. Yaxşı gedək. Mən bu tərcümələri öz dilimdən eləyirəm, yəni mənanı itirməməyə çalışıram ki, çatdıra bilim bütün bu yazılara. Bu kimdir ala? Necəsən bu gün? Səninlə danışıram deyə zoram. Доброта ему легко дается, но от этого он ценит ее не меньше. Ага, надо начало бы, надо с. Он надеялся, что ты сможешь помочь ему. Чё мастер? Пару ингредиентов для его магушки. Яхш, я чё мелеч? Он думает, что ты настоящий продукт своей среды обитания. Ему нужны вещи, которые. Нәсә бу хия бу гизмо, алим кими данышыр, алим кими беле гарбе җөмләләрне. Bir iki dənə şey tapmalıyıq onun üçün. Nə? Nə tapmalıyıq? Aha. Tapıldı nəsə? Aha. 3 dənə zibil yeşiyi axtarmalıyıq. Daha doğrusu 3 dənə zibillik. Bu da 3. Bu arada bu bizim baş qəhrəman arada böyle xatirələrini dalır. Xatirələrini oynamalıyıq. Nə tapmısan deyir? Deyir, xırda şeylər belə tapsan deyə yatsın. Ему ты всё пригодится. А вот знаешь ли ты, как перерабатывать хлом? А, нəsə. Так, держи. Deyir, hər şey istifadə edə bilərik. Если боишься лапы запачкать, ничего нового не сотворишь. Əgər çirkindən qorxursansa deyir, heç bir yeni bir şey yaratmayasın heç vaxt. Mənə öyrədir. Deməli, bu çox maraqlı konsepsiyadır. Oyunda elə eləyə bilər ki, lazım olan şeyləri süjet xəttindən ayrılmadan izah eləyirlər. Məsələn, xatirələrinə dalır baş qəhrəman və əşyaları düzəltməyi öyrədir ona. Keçmişdə bir qəhrəman. Nə qəşə şeylər var ala? Ooo, nə qəşət, mən bunu nasıl deyirəm? Bu yüngül bir şeydir. Düzdür. Bu nədir, bu? Mən bunu nasıl deyirəm? Yox, bundan yox, bundan yox. Bundan yox! Bundan yox, ala! Ooo, neler var ala burada? Başa düştüm. Demeli. Allah, mən bu silahı istəmirdim, amıq. Выглядит неплохо. Яхшы görün də. Может сдержать любопытство. Почему именно оружие? Не, мен silah düzəltdim. Он любит, когда разговор оживляется острым словцом. Xeyr, bizdən soruşur ki, niyə silah düzəltdim? Mən də deyirəm ki, mamam öyrətsin deyə onu idarə eləməyi. Görünür ki, anamın səbri qutarır. Ты же знаешь, что она не любит долго тебя ждать. Тебе нужно немедленно идти на деревенскую площадь. Бағышта, дер, гиз мой чөмелердім. Это веская. Яхшы, окей, узыр сәбәп. Ты берешь на себя ответственность. Она считает, что тебе пора вырасти и начать думать самостоятельно. О, düşünür ki, sən özün müstəqil düşünməyə başlamalısan böyüyüb. Getməmişdən əvvəl. Hara getsin, hə? Az. Bilirsən də, mən həmişə yaşamayacağım, ömrü olmayacağım. Ona görə də mən buradayken deyir, öyrən. Mən həmişə səni təqib edəcəm.
тогда... Яхшы görək. Ayda, mən o silahı istəmirdim, mən yekə qılınc istəyirdim. Bu nədir la? Siz kimsiniz ha? Şəkilli vid. Берегись. Onlar nəsə çox ciddidir bunlar. Nə durmusunuz amıqlar? Просит тебя стоять и не двигаться. Спрашивает куда ты вообще? Вообще dayan, hara getsən? Məndən qorxursuz ha? Он ничего не боится, а тебя и подавно. Я меня еще надо гохмрам. Санда, санда вообще. Бурдан это сюрприз сам я себе. Ты кто вообще? Да ничем сана вообще дир. Да никто. Вах, эш, кем я инзит мима. Однажды тебе придется встретиться с. На вах, садер агры на юзла сейчас. Я предлагаю ускорить встречу. Я мен сана чомилим бунда. Кедала шагамх, кед. Uf, silahı nə qəşək də mənim. Bunun anasını ağlatdı mı mən, xəbəriniz var? Döydülər məni. Uğraşla döydülər. Əlimdən aldılar silahımı. Bla, mama! Она спрашивает с тобой. Ну, да яхшысан. Что случилось? O, bizim oğlan çox şeydi, ha. Bizim bu oğlan çox müdrik oğlandı. Deyir, onlar məni döydülər çünki onlar qorxurlar. Çünki onlar özlərini təhlükəsiz hiss edirlər. Gəl onları çağıraq məşqə. Ana говорит, что очень мило с твоей стороны. Deyir, onları düşünməyin yaxşıdır, amma onların səhər silahla məşqləri var. Ona da dincəlməlidir. Əsas odur ki, səndən yaxşıdır hər şey. Daha getdik məşq eləməyə. Mən daha gec olmalıyam. Если твоё убеждение в своей правоте велико, тебе не понадобится. Getdi də getdi məşq eləməyə. Silahımızı da əlindən aldılar, heç çox pis oldu. Amma əslində mən o silahı sevmədim. O silahı təsadüfən düzəltdim. Ona görə də yaxşı ki getdi. Gəlin ana ilə məşq eləməyə. Вот некто близкий тебе по духу делает то, что умеет лучше всего. Rahab deyirsən yaxın adamıdır, bacardığı ən yaxşı şey edir. Atasıdır bu. Папсель всегда так счастлив тебя. Папси nədə la? Он хочет узнать, как у тебя дела. Necəsən? Yaxşıyam da. Потренируйся с мамой. Это всегда. Nə yaxşıyam, nə pis. Get mamanla məşq elə düzələr. Спрашивает, не найдётся ли у тебя минутки, чтобы помочь ему перед тренировкой? Kömək eləyə bilərsən mənə deyir, biraz vaxt tapıb. Mamamdan soruş sonra. Конечно, он с ней поговорит. Təbii ki, əvvəlcə ondan gəlib danışaram. Что она ожидает от тебя ответственности за твои действия и твоё будущее? Ama bilirsən də, ana məsuliyyətini istəyirsən. С мыслями и придумать, как бы нам пустить в переработку старую материю. Заодно поищи подходящие девайсы. Ay da bu Popsi, bilmirəm bunun atasıdır ya yox, amma anamıza şey deməyə əvəzinə ki, onlar mən bu uşağı biraz işlədim. Deyir, yox, sən öz hərəkətlərini özün davam etsən. Ona görə də heç nə deməyəcəm. Uğraş deyə. Gələn gedən bizi işlədir, çünki balaca zəif uşağıq. Real həyatda olduğu kimi. Burası bunlar heyvandır. Buna vəbşə vecizlərinə deyil. Uşaq əməyi. Nə tapmısan amıq? Hə, bilmirəm nə tapmışam. Он говорит, о чём бы ни шла речь, не стоит забывать это под кучей вторсырья. Ему-то всё пригодится. А вот ты знаешь, как... Bu da bizə paltar tikməyi öyrədəcək, belə başa düşürəm, hə? Говорит, что видит твоё старание по грязи на ладошках. Это важно. В следующий раз у тебя... Ува, бук-бук, а... Aha, dedim də, bu da paltar tikməyi öyrəndir. Nə qəşəng şeylər var burada. Nə qəşəng şeylər var.
Gel bundan atak. F, craft. На его вкус стиль довольно бунтарский, но тебе идет. Согласен. Да, düzeltti, nə də? Ona paltardı düzeltmisən. Tay bu şey kimi, bəzi valideynlər kimi. Və deyirəm, ona belə ləzzət eləyir də, belə biraz dağınıq stillə. Yaxşı. Geyinim gedim. Ananla məşq elə deyir. Gedək görə anamız hardadır bizim. Gedəcəyik ki, paz deyəcək bizi ki, amıq, hardasın bayaqdan. Bildiğiniz kung fu pandadır, prosto insanlıktan sonra. Он совсем недалеко. Получится гораздо быстрее, чем с предыдущим. Надеется, что твоя готовность будет не хуже твоих обещаний. Aha, məşq eləyirik. Gör nə şirindir, bir dənə baxın. Baby Yoda kimi balaca cübbulu. Ha bax, ay Allah, ay Allah, buna bax, ay Allah. Əl ağrıda, ay Allah, can. Can, əl ağrıda, ay Allah. Balaca uğraş. Balaca uğraşa bax. Artıq uca vurub sala bilir onu. Qəşək. Anasının gül balası. Твоя мама говорит, что ты сегодня молодцом. Сам будем зоруйдун. Мен daha çox işləyəcəm gələn dəfə. Больше она от тебя ничего не требует. Səndən onun da başqa heç nə istəmir. Иди-ка узнай, что это такое, достойная тебя награда. Aha, atası bu kimdir? Der get bunun yanına sənə hədiyyə verəcək. Bu kimdi ala? Nə qorxuldu? Mənə balaca hədiyyə. Ala onu mənə verib. Ayda bu şeydir bu oyunun əvvəlindəki elektron cırcırama. Bu bizdən pastayanı fırlanır. Bunu bizim üçün düzəldibdir. O automatiyondadır. Tutmalıyam prosto onu birinci. Tuttum. Tuttum. Твоя мама говорит, что никогда не видела такого гринового аппарата, как эта штучка. Это изумительно. А, дер анам белə yaşıl aparat görməyib heç. Çox zordur. Uy da, deyir, necə də çətindir onu düzəltmək yəqin ki. Anan deyir, şaddır ki, sən başqalarının əməyinə hörmətlə yanaşsın. Строена технология старого мира. Keçmiş dünyanın, köhnə dünyanın texnologiyaları var o balaca poxun içində. Он называется автоматон. Он ad автоматондur. Və sənin DNA-n ora daxil olub. Ona görə də ancaq səni tanıyır və həmişə sənin arxanca gedir. Sən gördüyün hər şeyi görəcək və sən getdiyin hər yerə gedəcək səninlə. O mənlə baş verən şeyləri yazacaq. Yastaşa. Говорит, что записей он не делает. Он не архивирует. Yox, zapisləri yığmır. Yaddaşa yazmır. Amma sadəcə dost kimi, kompanyon kimi. Anan deyir ki, yorğunsan, davay get. Yat. Düzdür, biraz artıq gec olur. Говорит, что хороший отдых даёт тебе фору на завтра. Yaxşı istirahət eləsən, sabah daha yaxşı işləyə bilərsən. Məşq edə bilərsən. Ничто не остановит Люпус Люпина, который стремится раздуть мировой пожар. Bu ne dala? Dur, yandık, ne baş verir ala? Твоя мама уверена, что тебе нужно проложить свою дорогу. Maman inanır ki sen öz yolunu qurmalısan. Учиться бояться огня. Это всё равно что Яндым ала. Son moment düyməni bastım. Üstümə düşürdü, başıma düşürdü, bax az qala. Bu budur. Последний разок и всё. Bir dəfə də düşsün, bir dəfə də düşəcək. Hardan düşəcək?
А кем хюзум элип бизе? Бизе кем хюзум элип? Твоя мама говорит, ну все, время вышло. Она должна сразиться с Люпой. Все, вах, чаешь ты, Лупа Люпиннен грышмалием, ёхса гацаш ёхта. Ой, селир, че... Niye burada dalaşma aldı? Neyse, gelir de kimlensə dalaşacaqmı bu dəqiqə? Kimlensə deyəndə o buranı yandıran. Mən səninlə bir iş edəcəm. Dalaşacağam. Yox deyir, qırıl. Gəldi ora. Aa, anam icazə verdi mənə dalaşmağa. Onunla bir yerdə dalaşmağa. Bax. Nə qəşəy dalar. Balacağım deyə mənə dəyə bilmir də. Ne bak, uğraşa bak ha. A anasını vurduğu müddətcə biz de dalaşaq ayaqlarını qıraq. Təkləmişik buna bak, ana bala təkləmişik. Döşə. Ne oldu ha, alamadı. Oy bilə, bir de yemə. Oo, getdi. Pox kimi. Твоя мама говорит, что у тебя все получится. Маман деет, ки сэнде эршия алынанзак, просто инан. Туда и ты. Кровь не водится. Яхша, яхш, яхш. Ке анамызан яна гидэч. Эф. Ты по шею сидишь под гладью. Не гони волну. Гладь течет куда хочет. Она приведет тебя... Бисіз мәсэлэ нәбей? Ушағам дея, мэн дүймэні нәгдэм дысықсам сайылмыр. Görürsün orada dolmur хэт. Çünki hələ də olmalıdır. Oyun mənə imkan vermir ki, mən vaxtından əvvəl öz rəqiblərimi döyüm. Xiyara bax, gəldi suyun altına. Mama öz, mama öz. O yekə xiyar gəlir. Öldüm. Ədə bilmədim də düymələri sıxmaq lazımdır. 2 saniyəli düyməni qaçırdım. Gözləmirdim axı. Oyun da mənə heç cür demir ki, sən düymələri sıxmalısan, hazır ol. Və burasını biraz yaxşı düzəltməyiblər, yəni başa çıxmaq olmur, hər şey çox tez baş verir. Mən ekranın küncünə baxdım, artıq o, düşdük. Hə, mamam buradadır, mama burada, mama burada, gəl bura, gəl bura, gəl bura, həfşə, getdik. Açıca qalıb, gəl. Oy bilə, imkan ver də. Demək ki, maması burada öldü. Yox! Мамас, чьё сердце не теряет чистоты при жизни, не нужно бояться смерти. Частичка её будет жить в тебе. Саф ürəkli insanların ölümdən qorxusu yoxdur. Zırtpırt nəsə belə bir şey deyir. Существо жаждет ещё. Ничто не может сейчас ему помешать. Дəmən həmən varlıq deyir, yenə qan istəyir, ona görə heç nə ona mane ola bilməyəcək. Öldü, ölmədi bu. Если пожертвовать собой ради другого, твоя жизнь не кончается, а передается по наследству. Дер, әгер өз həyatını başqasına görə qurban verirsənsə, sən ölmürsən. Sənin ruhun nəsildən nəslə köçür sadəcə. Когда остальные средства исчерпаны. Высшая проверка совести. Готовность. Ну, да ла. Все, что угодно. Deməli, atası da özünü qurban verəcək ya, uşağından ötürü. Anasını atasını belə öldürür deməli o varlıq. Ha, başa düşdüm. То, что ты делаешь для себя, умирает вместе с тобой. То, что ты делаешь для близких, остаётся в их памяти. Özün üçün elədiyin şeylər unudulur gedir. Yaxın insanlar üçün elədiyin şeylər isə onların xatirəsinə yazılır. Bütün xatirələr yadına düşdü. Когда блёкнут и теряются воспоминания, остаётся лишь одиночество. Bütün xatirələr yox olandan sonra, buğulanlıqlaşıb yox olandan sonra ancaq tənhalıq qalır. Ayda bu nə fəlsəfi cümlələrdir? Mən oyun oynamağa girmişəm, fəlsəfə oxumağa girmişəm. Deyir, indi silahlar düzəldə bilərsən. Mən silahlar düzəltmək istəyirəm, hanı? Craft. Aha, girək crafta.
Silah istəyirəm craft eləmək. Papaq. Ala gözləyir, dayan. Ha, səviyyəm də qalxıb. Gücə 10 artıraq. Canlılığa 10 artıraq, gücə. Bizdə belə baxanda güc aşağıdır. Bir də bəxt var. Gəlin bəxti artıraq bu dəfə. Bunfuya bir xalımız var. Bu nədir belə? O 250 silahdır bu. Gəlin bunu açaq. Güclərimiz burada qutardı. Mutasiyalar burada yox. Gözlə. Gözlə, gözlə. Mən craft eləmək istəyirəm. Bunun arxasında nə var? Aha. Bu nədir? Çin, arxa. Aha. Ayaqlar, torso. Deyəm, bəs mən silahımı necə düzəldim? Papaq. Papaq üçün heç bir əşyalarımız yoxdur. Burada da heç bir əşyamız yoxdur. Ayaqlar üçün cins. Çatır buna şeyimiz. Неплохие штанишки. О, нэ гэ шэдзин стала. Бу нэ дэ? Ха, бу бізім сылахымызды. Стрихни пыль и вперед. Ага, баша дыштым. Ага, бунар яхшылаштыра білярик. Нэйни яхшылаштырых, хэц нэ алав элэ білмирик. Neyse, oyunu izah edir de, nədir? Bu nədir? Əlavə heç bir şey yoxdur. Başa düşdüm. Burada deməli heç bir şey eləyə bilmirik. Heç bir şey əlavə eləyə bilmirik. Artıq sol əl, sağ əl ikisi də şeydir. Başa düşdüm, heç nəyimiz yoxdur hələ ki. Yəni, kasıbıq. Üstümüzdə olan standart paltardır. Hələ ki, heç bir yeni bir şey istifadə eləyə bilmirik. Yaxşı, bu nədir alar? Племя отловило Пухзиллу. Берегись, зверушка не из милых. Этиатто олдыр, о, шейлер бухьяра тутулар. Они не смогли удержать. Ай, бля, сахлаем одна. Чё мэля бунлара дёйсен, эти вши. Дала шахта хеш нам, гэ. Бля, сама нарада кью дымасын сыхмагуну дурам. Бурак, ала, хьяр. Закончится. Ой, бля, ой, бля, ой, бля, ой, бля. Сам лазер. Знаешь, хэлэ дёшмэх тут ста дэйлэм. Гёрдюнис кимэ. Силёнок сейчас не хватит. Нол, давай, ой, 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 цаным кетти амых. Ən yaxşısı budur, başın qaçsın o şeylər. Ha, məncə belə yaxşıdır. Buna bax. Canı da gedir. Pistol, ha, pistol. Tapmışıq. Deyəsən, baqa saldıq bu xiyarı. Məncə elə baqa salmış, gəlin şey eləyək. Döşək hamısını öldürək. Ya nə, ya bu, nə ol, bu niyə belə donub qalıb? Aha. Bir dənə qoydu. Bilsiz maraqlısı nədir? Biz bunu döşəyə də, yəni dalaşmaya da bilərik. Amma bu bizim karmamıza yazılır da. Yəni biz buna da kömək eləməsək, bunlar öləcək böyük ihtimal. Ona görə biz bunlara kömək eləyirik. Yəni biz axı qəhrəmanıq əfsanəvi. Ona görə taktik eləyək.
Sadəcə bu oyunçunun idarəsi çox axmaqdır. Sizə deyim. Baba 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 mən qaçmağa çalışıram. Oyunçu qaçmır. Bu nədir? Enerji pak medium nə qarır ki bu? Nə oldu? Nə var da? Baba dilini sox qarnıva amıq. Tərbiyəsiz. Tərbiyəsiz it balası. Sundura bax, hala bu nahar hər yerini böyüdür. Sən haradan çıxardısan bu şeyləri? Təzə bədən üzvlərini. Aa, enerjimiz var, hə? Enerji ilə edirik onları hamısını. Mən də deyirəm, bu haradan çıxardır bu yaşıl şey? Fırtılığı, bizim qəhrəman. Qaçamıq! Aha. Bu niyə belə güclü də amma? Güllələrimiz azdır bu pist mənim. Pismə gəlir. Yaxşı. Deməli dərmanları dalbadal içəndə qusur oyunçumuz. Bu arada maraqlı bir temadır. Şo öldü. Cındır. İlyakap revgreya la surayafa de mefafa. С твоим появлением им пришлось его убить. Дэсэн... Они планировали отогнать Пухзиллу подальше в Листвобор. Neyse, Дэсэн geldin diye mecbur öldürmeli olduk onu. Minnet görsene sen xiyar. Дошли слухи, что в их рядах теперь есть Ронин, и все с нетерпением. А onlara xəbər çatdı ki, Ronin onların arasına qoşulub. Ona görə hamı səndə görüşmək istəyirdi как раз. Паладинов Мирет уже выдвинулся к Джагнийской заставе Темнодверкус. Они ждут тебя там. Damesu. Поспеши туда и помоги им захватить заставу. Ты прекрасно их дополнишь. С тобой Мириад станут единым целым, и их будет не сломить. Aha. Aha. Neyse, Gagaş deyir ki, sən çox güclüsən, yaxşıca aramıza qatılmısan. Səni gözləyirlər falan yerdə. Get orada şey eləməlisən, sən deyir. Bu niyə açısından keçirəm bunu? Nəysə. Ged, orada səni gözləyirlər. Artıq zırt-pırt belə bir şey. Yaxşı. Yaxşı, yaxşı, yaxşı. Gəlin, birdən səviyyəmiz qalxıb. Biraz canımızı artıraq məncə, hə? Məncə canımızı artıraq. Çünki çox tez gedirik, nəsə. Manövrlar. For all, bunlar hamısı aktivdir onsu da. Bunlar da hamısı aktivdir. Bunlar da hamısı aktivdir. Məsafəli silahlar. Bu nədir? Yox. Oo. Bu qəşə bir şeydir. İki dənə silah ala bilirik əlimizə. Bu qəşə bir şeydir. Bu o super bir şeydir. İki dənə fərqli silah ala biliriksə əlimizə. İki dənə silah aça bilərik. Belə çıxır. Aç görüm bunu. Древний набор выживальщиков. О, buna bax. Qədimi sağ qalma dəsti. Nə damıq bu? Qədim yumruq. Qədim yumruq. Götür. 3 basıb dəyişə bilərəm, ha? O, yaxşı bir şey oxşuyur. Gedək görək nə olur. Taksano. Bu nədir belə? Был так называемой мегакорпорацией. И наш мир. Нәсә, dünyanın tarixindən danışır. Dünyanın tarixi bizə maraqlıdır əslində. Ekologik katastrofa. Aha. Taksanoldan zətdən danışır. Apokalipsis, который они. Divarı qırabildik, baxın. Basa saxlayırsan belə. Buraxırsan. Но для нас. Для нас это было только начало. Toxanol haqqında danışır. Toxanol şirkət idi, hansı ki dünyanın sonuna gətirib çıxartdı. Təbii resurslara şey eləyə, sərf eləyə, al-ala dağda-dağda.
Bu nədir? 3 silahlar dəyişmək üçün. Yaxşı, gedək. В таких туннелях, как этот, всё ещё раздаётся эхо прошлого. Bunun kimi tunellərdə keçmişin ehosu hələ də səslənir. Yaxşı. Ala, bunda niyə belə güclüdürlər? Mən təzəyəm bu oyunda. Rubi i reş. Belə də bunlarla döşək. Nə ara? Nə qəşək şeydir, ala bu yumruq. Sizdən bu yumruğa baxın. Görün nə koldu yumruq. Nə bax? Alt düyməsini də sıxırsam böyle şart şart. Bunları məhv eləyəndə xal verir ha, bio xal. Mən elə kakaraz bu bio xaldan lazım idi. 3 dənə. Nə qəşəkdir, ala. Aa, deməli burada xallar seçilir bir-birinə. Məlum məsələ seçilir xallar. Sadəcə olaraq hansı xal nə verilir bunu bilmirdim. Yeni silah nədir? Ha, bu nədir? Alt. Aha. Bunlar artıq açıqdır hamısı. Artıq bu silahların hamısı açıqdır ki. Aa. Nə qəşətdə bu. Silahı atır qabağına fit eləyir. Yox, mənə o lazım deyil. Mənə bu biopointlərə istifadə edəcəyim mutasiyalar lazımdır. Dözümlülüyü artıra bilərəm. Psi gücləri artıra bilərəm. Ki məndə yoxdur psi güclər. Biogenetikanı artıra bilərəm. Başqa nə eləyim? Fungi nədir, ala? Fungi, bu nədir? Bu qəşəkdir, mən bundan istəyirəm. Gedək görək, gedək görək, gedək görək. Oh, zilya işində nəsə var. Nədir, ala? Tampondu, nədir bu? Nə mənası şeylər var, ala? Qır görüm. Görsünüz, məsəl üçün, burada düyməni sıxıram, dolur. Amma uşaqlıq vaxtı dolmurdu. Bu nədir, lom? Lomdu, bu nədir bu? Это интересно. Bu çox maraqlıdır deyir. Bu nə maraqlıdır amma? Nə götürdün heç mən bilmədim. Aha, götürdük bunda. Başqa nə var burada? Burada nəsə var zibil yeşiyində. Bu nədir? Aa, tüfəngin arxasıdır bu. Aa, başa düşdüm. Silah detalları yığdıq, heç bir şey. Lazım olsa silah yığa bilərik indən sonra. Gecədir deyir. Tez səhər açılsaydı yaxşı olardı. Məncə də yaxşı olardı səhər açılsaydı. Yan quest götürdü, yan. Она увешана остатками угасших желаний. Осторожнее. Ты приближаешься к одному из кирпичных городов Таксанола. Dikkatli ol, Toksanolun kərpic şəhərlərindən birinə yaxınlaşdın. Yaxınlaşırsan. Deyir, Toksanol korporasiyası bir şəhər tikdi, sonra da boş atdı şəhərə. Небольшие, да. В таких городишках. Kiçik şəhərlər tikirdi Toksanol deyir. Aha, deyir, maraqlı bir şey var. Yaxında. Ola bilər. Aha, söhbət yəqin burdan danışıq gedir. Young Quest automat ol. Ala, nə qədər Young Quest çıxdı? Ala, bəs dində, ala, Side Quest. Ya, automaton 4C. Bunu götürək, bir də bu nədir? Aha, deyir ki, aha, nə qəşəkdir, ala, fənəri zad da var. Ağıllı tırtıl. Çoxlu funksiyalar da var içində. Aha. Deməli şəhərləri kəşf eləyərkən belə maraqlı bir şey tapa bilirik.
Sadəcə olaraq hələ bilmirəm bu əşyalar mənə Smyla stul iz starat. Судя по всему, чтобы смыло стул заработал правильно, надо раскрутить зажимы на трубах. Heç nə başa düşmədim. Осталось всего пара ходов. А, düz elədim. Düz elədim, nətər elədim. Такие проблемы надо смывать подальше. Ой, bu nə maska da la? Götür. Mask, tualetdən maska çıxdı. Prosta bu maska nə işə yarayır? Gözlə görüm. 7-ci səviyyə lazımdır. 7-ci səviyyə lazımdır bunu açmaq üçün. Blə. Yedinci səviyyənə də ala, mən neçənci səviyyəyəm hələ, mən 2-yəm, 3-əm, nəyəm? Mən navikokam hələ. Tma ahvatvayet mir. Qaranlıq dünyanı əhatə edir. Yaxşı, gecədir də ona görə. Başqa nə var belə maraqlı buralarda? Oh, gəldi yanından yerdən çıxdıq. Gəldiyimiz yerə, kənardan. Aha, burada yol göstərir, mənə bura gəlməliyəm. Bizə burada maraqlı bir şey ola bilər axı. Yaxşı, növbə ilə, bir-bir. Yol tapdım. Qəribədir ki, onu dağılmayıb, yolmayıb. Nam povizlo, što sled ne postradal. Robotla danışırıq. Vso, başımız xarabdır bizim tamamilə. Nəysə, baba da görürsüz yol. Oyda, bu nədir? Qəşə şey çıxdı. Yəqin ki. Görürsüz bir dənə baba belə yol var. Aha, mən o tərəfə getməliyəm. Yaxşı. Find the flush stools. 5 dənə, bu 15 dənə, bu 11 dənə bundan. Mənim əsas missiyam oradadır, amma missiyanı keçənə qədər gəlin burada biraz lootlanaq. Yəni, önəmli şeylər tapa bilərik. Bizə lazım olacaq. Belə başa düşürəm ki, bu oyunda nə tapsam lazımdır. Nə tapsam qənimət. Grelka iz starodavnih vremen. Takaya shtuka, kotoraya gotova zharit pishchu. Prover, mosht ona ishcho rabotayet. Pokhozhe, chto ruchki zhargrelki nuzhno sinkhronizirovat, chtoby aparat rabotal. Başa düşmədim. Tapdın? Necə? Hə, burdan bura getməliyəm, burdan da bura. Bu mikrovalnovkadır, mikrodalgalı soba. O, əfsanəvi bir pox tapdım. Əfsanəvi bir pox tapdım, prosto pox hələ nə istifadə edəcəm bilmirəm. O, papaq. Və can paketi. Can paketi belə başa düşürəm çox lazımlı bir şeydir. Çünki mən su kimi əmirəm onları hamısını. Bu nədir? Zan paketlərin çıxmağı yaxşı oldu əslində. Deyən görüm, əşyalar. Baş, bir dənə bunu taxa bilərəm, ə? Ay Allah, nə qəşəy oldu, ala. Nəsələn, qulaqlar olanda daha yaxşıdır. Aman, nəmi? Yaxşı, qoy papaxı olsun başdan, ayrıq. Inventar, craft. Nə tikə bilərik? Silahlardan. Aha. Craft eləmək lazımdır bizə. Mən hələ də başa düşə bilmədim, əslində. Paltarı bildim, yaxşı. Yəni, paltar söhbətini bildim. Bunu mən bilmədim. Ki, bu necə, hansı prinsipinə işləyir. Yəni, silahı mən necə, nə ilə tikirəm silahı? Tutaq ki, mən silah düzəltmək istəyirəm də. Və məsələn, bu əfsanə belə bir pox çıxdı. Məsələn, mən bunu istifadə eləmək istəyirəm. Mən bunu necə istifadə eləyim? Əsas əl. Tutaq ki. O, vot etə nəstəyəşi klinok.
Ha, mən onu necə söyleyeyim, indi düzəldim. Bu çox qəribədir, bunun... Nə bilim, iyi. Первое правило перестрелки. Не забудь пушку. Modifier inkişaf elətdirmək. Yox, gəlin bunu inkişaf elətdirək. Aha, başa düşdüm. Deyir ki, yeni silah düzəltmək üçün... Yeni silah düzəltmək üçün. Sən bir dənə detalın satışmır. Onu götürməlisən. Başa düşdüm. İndi başa düşdüm. Mən noob idim, üzrü sayın. Görsünüz, 3 hissədən ibarət. Görsünüz. Bir dənə bunu bura bağlamaq üçün mənə əşyalar lazımdır, çatışmır. Bunu da əlavə eləsəm, bir dənə bundan lazımdır, bir dənə bundan, iki dənə bundan. Mənim hücumum artacaq. Burası da yoxumda detallar. Detallar yoxdur. Yaxşı, otaqları gəzə, bəlkə detal tapdıq. Və həmən mən danışana qədər artıq səhər də açıldı deyəsən. Gəl görüm nə var bunun içində. 5-ci səviyyə lazımdır və silahın əsasını götürdüm. Əla, qəşəng. Burası səviyyəm çatmır. Burada əfsanəvi bir şey var. Oo! Oo, nə qəşəng şeydir ala bu. Aha, canımızı artıran bir şeydir. Və mismar tapdım. Mismar niyə edirəm ala? Yəni görməyə papaq, qəşək papaq tapdım. Hansı ki daha yaxşıdır. Tax. Gedək görək nə var, nə var başqa. Mən yolmazdım. Bir yerdən girib o birisi yerdən çıxanda belə olur. Gəlin bir dənə burada baxaq. Burada nə var? Burada da heç nə yoxdur. Şeylər demişdirlər demiş maalesef ama burada olmuş oluyor ona göre işin yoktu. Brick Town. Yaxşı bilmem bura. Buradan geldik. Buranı yokladık öyle mi? Hə, buranı yokladık. Buradan girdik çıxdıq. Buradan da girmişik. Öyle değil. Yox, buranı yoklamamıştık. Nə verdi? O, yupka. 12-ci səviyyəli yupkası özdə. Səviyyəm çatmır heç birinə. Yaxşı, gedən görək. Gedək görək, başqa nələr var burada. Mən bir də bura getmək istəyirəm bu binaya. Amma giriş varsa bu binaya. Amma yoxdur deyəsən giriş, hə? Yoxdur. Metroya giriş var, amma metroya girməyə mənası varmı? Belə bir sual yaranır. Aha, buradan yenə poxpisi götürdüm. Yaxşı, məncə gedəyin. Bugünlük bəsdir lootlamaq. Lootlanmaq. Bu nə dala? Kimdən dalaşıram? Bu nədir? Skelet! 6-cı səviyyə skeleti özdür, yə? Məndən güclü deyə skelet. Ona görə bununla döymək lazımdır. Başındakı papağa bax elə. Sən oradan çıxdın amıq. Sən nəsə var bir şey? Xiyar buradan gəldi, bu tərəflərdən ardansa. Bir də nəsdə. Sən nəsən belə, hə? Ölürlər dirilir bu oyunda la. Oh, zato sandıq tapdıq. Bu nədir belə? Pikabu. Pikabu nədir? Yaxşı götürək. Yəqin priceldir də, nə bilim. Pricel oxşayan bir şeydir. Gəlin baxaq görə burada başqa nəsə var, sandığa, sandıq basan nəsə belə bir şey. Yoxdursa davam edək yolumuza. Aha, yeni nəsə açıldı, nə açıldı? Hə,
Mən yekə silah istəyirəm, yekə silah lazımdır. O yekə balta var idi, ağac. Balta nədir? Qılınc. Mən o yekə qılıncdan istəyirəm. Mən belə çox maraqlı görünür o yekə qılınc. Həm də ki oyunun əsas hər yerində, treylerində falan mən o yekə qılıncı görmüşəm adətən. Это энергетический тотем. Bu enerji totemidir. Оставленный теми, кто собирал хлом, пытаясь сохранить территорию в чистоте. Aha. Burada materiallar var, qırmalıyam bunu. Oyun dedi. Plank götürdüm bir dənə, lazımdır. Либо хлома можно наделать кучу всяких чудесных штук. Мир просыпается навстречу. Belə niyə döşəmirəm bayaqdan? Это тебе пригодится. Aha, deməli o totemləri mən qıra bilərəm. Totemləri əvvəllər kimsə yığırdı ətrafdakı zibilləri bir yerə toplayıb ki, ətraf mühit zibillənməsin. Prosto bir yerə yığıblar. Bunu da qırmaq olur. Bundan da nəsə çıxır. Bundan da nəsə material çıxsa zor olar amma. Yox, çıxmır. Özümü biabr edədim prosto. Və ümumiyyətlə düz mü yerə gedirəm. Buralarda nə var ümumiyyətlə? Mən ara gəlləm. Amma yox, düz gedirəm. Yolumun üstüdür, düz gedirəm. Düz gedirəm, düz gedirəm. Этот короб раньше болтался за чучухом. Bu nə dala? Теперь он стоит на запасном пути. Ay, bilə, bir var yox adam var burada.